Lənkəranda yol qəzası baş verib. Hərəkətdə olan yük avtomobili traktorla toqquşub. Yük avtomobili idarə etməni itirərək yol kənarını aşıb. Qəza nəticəsində Lənkəran sakinləri 38 yaşlı Amil Qafarov, 42 yaşlı Elməddin Cavadov və 27 yaşlı Samir Abbasov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Üç nəfər kişi cinsli döş nahiyəsinin küt travması, travmatik şok, bədənin müxtəlif nahiyələrinin əzilmiş, didilmiş yaraları, sol topuğun açıq sınığı diaqnozları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Yaralılara ilkin tibbi xidmətlər göstərilib, vəziyyətlərinə uyğun olaraq iki nəfərin müalicəsi reanimasiya şöbəsində, digərinin müalicəsi təcili yardım şöbəsində davam etdirilir. Qeyd edək ki, Samir Abbasov xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.